Salam dostlar, necəsiz? Bu karantin rejimində yəqin ki, ürəyi sıxılır. Təklifim odur ki, yaxşı seriallara, yaxşı filmlərə baxasınız. Vedmak serialı var, mən ona baxıram. 6-cı seriyasını artıq baxırdım. Dedim, dəyişikliyi, nəysə belə bir şey eləyim ki, seçim arasında qaldım. Ya Vedmak serialına baxmalıydım, ya da ki, Azərbaycan istəyirdim ki, axırıncı çıxan seriallardan bəhs eləyim. Baxdım, qarşıma Aldanmış Hisslər serialı çıxdı. Sizcə serial necə deyil? Həm serialdakiləri avladıblar, həm bizi. Aya, bütün rayon bildi ki, biz dərdimizdən içirik. Bismillahirrahmanirrahim. Sizə? Aldanmış Hisslər serialı. Onu deyim ki, rejissorun məkanla bağlı problemi olduğu hiss olunub. Nəyə görə? Çünki yüksək qiymətli maşına minən bir şirkət sahibi olan dayı bir yoxsul daxmadan çıxır. Ha, bir də bir siz nəyə başa düşmürəm? Bizim seriallarda da var, filmlərin çoxunda da, yəni video çəkib adım film qoyublar, onlarda da var. Bu qapı açmaq nə məsələdir, nə vərdişdir, qardaş, başa dönərəm. Bizim dövlətdə, yəni nazirlər filan, onlardan başqa deputatlar var, onların qapısını belə açan yoxdur. Yəni özləri qapılarını açırlar, keçirlər, düşürlər və yaxud da minirlər öz maşınlarına. Bir balaca pulu varsa, filmdə biz onu necəsə belə mafiyoz, ağır yana, nə biləmə, hoqqa kimi göstəririk də yəni. Yığışdırın bunları. İndi hansısa bir izləyici buna baxıb, fikirləşib deyə bilər ki... Qaqaş, Türk seriallarını görməmsən. Onlarda da var axı. Onlarda çox şey var, Bizdə var o çox şeydir. Yox da axı. Sənə əcda lazımdır. Ona görə qayıdaq özümüzə. Ha, bir də onu deyim, o serial başlayanda evdən çıxan dayı var. Daha dedim, daxmadan çıxır. O dayı serialın axırına yaxın geri şirkətə çatır. Bəlkə də... Rejissor bununla onu demək istəyib ki, bizim Bakı şəhərində probkalar o qədər çoxdur ki, adam səhər çıxanda axşam yeyib işə çatır. Tamam, tutaq ki, elə oldu da. Tutaq ki, atıram. Prosto deyirəm. Sadəcə olaraq deyirəm, bu ssenaridə bir də montajda problem olduğunu göstərdiyinə görə elə deyir. Verişin proyekti odur ki, biz rejissor işindən zatdan filan, ümumiyyətlə elə şeylərdən danışmıq. Biz ümumilikdə müzakirə edirik, bir kinoya baxan adam kimi və bir-birimizlə məsləhətləşirik. Gedək bu seriallar filmə baxaq, yoxsa baxmayaq. Sonra Azərbaycanın seriallarında olan klişələrdən danışım. Bu serialda da o var. Qadın xanım rolunu canlandıracaq aktrisalara baxanda bilinir ki, aktrisa deyil. Bəziləri kimisə tanışı filan və yaxud da o sponsorlardan pulu gətirən adamdır. Dayanın, mən də çəkin. Mənim də sözüm var. İzləyərkən kommentləri də oxudum, gördüm, heç ürək açıcı deyil, yəni orada hətta ələbsiz, yəni söhüşün bir qəpikdən də qoyublar üstünə. Mən düşünürəm ki, lazım deyil. Bir şeyi ki, bəyənmişsənsə, dinən, bəyənmirəm. Əxlaq çərçivəsindən çölə çıxmaq lazım deyil. Bəyənmirsən, evə buraxma. Yəni, televizoru açıb, həmən seriala baxma. Filmin baş qəhrəmanı var, onun əmsi oğlu var, bu polis işçisidir. Xumar elə qız deyil. Sən nə danışırsan? Xumar bacının haqqında necə belə düşünə bilərsən sən? Ümumiyyətlə, çəkilişdən filan hiss olunur ki, kimsə texnikanı gətirən adam deyib ki, dronumuz var, davay, qoyaq dronu yuxarıdan, aşağıdan, oradan, buradan çəkək. O qədər dronla görüntü veriblər ki, yuxarıdan aşağı baxıblar ki, serial da belə alınır. Sonra başrolun anası var. Birinci seriyada təsəvvür eləyin, adam serialın ortasında zəng gelir öz həyat yoldaşına ki, bəs evdə belə-belə hadisələr baş verir. Halbuki o hadisələr baş verərkən, yəni o ana haradaydı, o haradan görürdü, bəlkə bu məhəllədə Tofiqin anası kimi, bəs olmasa orada göstərilər ki, Tofiqin anası baxır Südabə xala. Burada sən haradasan, ayana. Öz fəaliyyətiniz elə bundan ibarətdir. Yox canım. Və sonda onu demək istəyirəm ki, bu serialın iştirakçıları, həm texniki heyətdən bəzi insanlar var ki, onlar mənim yaxınlarımdır. Yəni, bizim münasibətimiz var, həm aktorski, həm texniki heyətdən. Nəyə görə təəssüflənirəm? Çünki belə işlərdə onlar iştirak edirlər. Təəssüflənirəm ki, onlar buna məcburdurlar. Bir heyətdəki baxanda orada Rasim Balayevi görürsünüzsə, o uşaqları qınamaq lazımdır. Rasim müəllim məcburdursa, yəqin ki, məcburdur da, yəni mən elə fikirləşirəm. Əşi, sözümün canı odur ki, mən sizin üçün bu seriala baxdım. Onu da demək istəyirəm ki, siz ən yaxşı gedin orta statik rəsimə baxın. Ola bilər ki, izləyənlərdən çoxu bu
internet serialına baxıb, ama siz yenə də gelin baxın. Ən azından ona baxanda nəyəsə götürürsünüz. Bundan əvvəlki buraxılışlara baxırıq. Yəni orada baxış sayı az olduğu üçün bu bizi üzür. Millətin adını batırma, getdinən zarafat eləyir. Deməyəcəyəm. Paylaşıb dəstək olsanız, biz sizə təşəkkür eləyib, daha da ürəklə daha yaxşı işləri görməyə çalışarıq. Və komentlərdə istədiyiniz film və serialı siz yazın, biz baxaq, analiz eləyək sizin üçün. Fikirlərimiz sizə maraqlıdırsa bölüşək. Sonda isə onu demək istəyirəm ki, yaxşı filmlər və seriallar izləyin. Söndür, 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 söndür.